Vaxtınız xeyir, Xəzər Aktual yenidən efirdədir. Bugün Avropa sayağı demokratiyanın demo versiyasından, yəni özgələrə nümayiş etdirmək üçün nəzərdə tutulan qısa xülasəsindən, ölkəmizə qarşı aparılan ənənəvi qarayaxma və böhtan kampaniyasından danışacaq. Qonaqlarımız isə Milli Məclisin Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsi sədri müavini Aydın Mirzəzadə, Mətbuat Şurası İdarə Heyətinin üzvü siyasi şərhçi Aydın Quliyev, Mətbuat Şurası sədrinin müavini Müşfiq Ələsgərlidir. Xoş gəlmisiniz. Aydın müəllim, bildiyiniz kimi son zamanlar Azərbaycana qarşı, ölkəmizə qarşı ənənəvi qarayaxma kampaniyasına yenidən rəvac verilib və bəlli bir xətt var ortalıqda. Sanki bir nöqtədən düyməyə basılır və hər kəs eyni zamanda hərəkətə keçirilir. Sadəcə adlar dəyişdirilir, eyni məruzələr, eyni hesabatlar, eyni bəyanatlar və standart olan məqalələr, yazılar və bu nədən xəbər verirsiniz ki, məqsəd nədən ibarətdir? Bu əslində bir göstəricidir. Bu Azərbaycanın müstəqil daxili və xarici siyasət yeritdiyinin göstəricisidir. Bir qayda olaraq təbii sərvətləri olan müstəqil siyasət yeridən ölkələrə qarşı xaricdə müəyyən dairələr güclü təzyiq siyasəti yeridirlər və çalışırlar ki, həmin ölkənin təbii sərvətlərinin taleyi onların əlində olsun. Hakimiyyətin formalaşması məsələsi bu müstəqil dövlətdən də deyil, xaricdəki müəyyən kabinetlərdə həll olunsun. Ən əsası isə həmin ölkə problemlərin içərisində çabalasın. Bu baş vermədikdə isə bir qayda olaraq həmin ölkə haqqında mənfi rəy yaratmağa, həmin ölkənin içərisində 5-ci kolon nümayəndələri taparaq onlarla bağlı əfsanələr, miflər uydurmağa və həmin ölkəyə təzyiqlər göstərməyə çalışırlar. Birinci dəfə deyil, 1993-cü ildə Ulu Öndər Heydərov hakimiyyətə gələndən vaxtaşır Azərbaycana qarşı bu təzyiqlər göstərirlər. Və Azərbaycanın axırıncı 1-2 ildə həyata keçirdiyi çox ciddi layihələr təkcə regionun deyil, dünyanın iqtisadi xəritəsini dəyişə bilir. Bu, Bakı-Tbilisi-Kars dəmiryol xəttinin açılışıdır. Bu, transatlantik neft kəmərinin artıq açılışın edilməsi və bunun ona qədər ölkəni əhatə etməsidir. Bu, Azərbaycanın kosmik fəzaya artıq 3-cü süni peykini buraxması, Azərbaycan kapitalının xaricdə uğurla yeridilməsi və s. və s. Və buna görə də çox istərdilər ki, Azərbaycan bugün Liviyanın, Suriyanın, Yəmənin gününə düşsün. Ancaq Azərbaycanın bugün düşünən beyinləri, Azərbaycanın bugün taleyini həll edən dəyərli oğul və qızları heç bir zaman imkan verməzlər ki, müstəqilliyimizi kiminsə maraqlarına uyğun hərəkət edirək. Bu baxımdan son günlər Azərbaycana qarşı xaricdə müəyyən dairələr tərəfindən aparılan kampaniyanı ancaq bu cür qiymətləndirmək olar. Hadi mənim, diqqət yetirsəniz, hətta bəhanəni belə özləri yaradırlar. Yəni, özləri bəhanəni formalaşdırırlar, sonra uyğun olaraq senari ardıcıllıqla davam edir. Mən bir məqama da toxunmaq istəyirəm. Yəni, necə olur ki, bugün Fransada, Almaniyada və dünyanın bir çox ölkələrində baş verən ciddi hüquq pozuntularına qarşı münasibətdə hər hansı bir reaksiya yoxdur. Nə Avropa Şurası, nə Avropa İttifaqı, nə BMT-nin tərkibində olan qurumlar, nə də media təşkilatları, hüquq müdafiə təşkilatları adlandırdığımız qurumların hər hansı bir reaksiyası yoxdur. Amma Azərbaycanla bağlı kiçik bir hadisə, kriminal bir hadisə baş verəndə belə anında reaksiya gəlir və sanki bu kriminal hadisənin özünü belə onlar özləri uydurub formalaşdırıblar. Hadi mənim, nə baş verir? Əslində, bu sual bugün təkcə bu problemlərlə, proseslərlə peşəkar qaydada məşğul olan adamları yox. Eyni zamanda bütün cəmiyyətimizi, hətta sıravi adamları da düşündürür. Bəli, həqiqətən Azərbaycan kimi ölkələrdə baş verən müəyyən bəzi xırda faktların ətrafında milçəyi filə döndərmək obrazı ilə, taktikası ilə işləyən ölkələr, ölkələrdə baş verən hadisələr əslində onların özlərinin apardığı siyasətin sonunda ifşasına çevrilir. Aydın müəllim çox gözəl izah elədi ki, Azərbaycan kimi ölkələrdə baş verən və əslində o qədər də böyük olmayan müəyyən faktların ətrafında böyük görüntü yaratmaq istəyən ölkələr
Birinci növbədə bizim ölkəmizin apardığı siyasəti hədəfə alırlar. Bu ölkənin müstəqillik iradəsi onları müxtəlif taktikalara əl atmağa məcbur eləyir. Amma bəli, əlbəttə apardıqları siyasət sonda demək ikili standartın ifşa olunması və sonda proseslərin onların özlərinə qarşı çevrilməsi ilə nəticələnir. Real fakt. Siz deyən kimi Avropa ölkələrində, Fransada, Almaniyada, başqa ölkələrdə baş verən və klassik mənada insan haqları, demokratiya prinsipləri ilə qəti şəkildə uyğunlaşmayan hadisələri bu gün hətta sıravi adamların da müqayisə eləmək gücü var. Ki, Azərbaycanda baş verən və hətta dünyanın çox adlı sanlı bəzi media orqanlarının da müraciət elədiyi kiçik bir hadisə və Fransada insanların üzərinə böyük bir zorakı aparatın yeriməsi, zorakı bir mexanizmin yeriməsi, insanların həbs olunması, xəsarət alması, hətta ölməsi faktına dünyanın məhsul dairələrinin susması. Bu, gözəl bir müqayisədir. Müqayisə aparırlar insanlar və bu nəticəyə gəlirlər ki, məsələn, bir vaxtlar Azərbaycanda yürüş, miting haqqında qanunun, sərbəst toplaşma haqqında qanunun bəzi müddəaları dəyişiləndə Avropa təşkilatlarının, Avropa Şurası, ATƏT, Avropa Komissiyası, Venesiya Komissiyası və s. hamısının reaksiyaları oldu. Sanki bunu elə qələmə verməyə çalışdılar ki, Azərbaycanda dünya qopur. Amma bugün, məsələn, Fransada bir vaxtlar dünyanın, Avropanın demokratiya beşiklərindən biri kimi qəbul olunan Fransada qanunlar ən dəhşətli bir formada sərtləşdirilir. Azərbaycandakı qanunla müqayisədə də daha sərt maddələr ora daxil edilir. İnsanların sərbəst toplaşması büsbütün nəzarətə götürülür. Hətta insanların harada, hansı saatda, hansı marşrutla hərəkət edəcəyi ilə bağlı müddəalar daxil edilir. Amma o məşhur Venesiya Komissiyasının səsi çıxmır ki, bu ölkədə nə baş verir. Və yaxud da ki, bir vaxtlar, məsələn, şərq ölkələrində, Suriyada, Misirdə, Liviyada güya insan haqlarının pozulması ilə bağlı bir proses başlayanda ilk olaraq həmin ölkəyə hərbi müdaxilə edən ölkələrdən biri Fransa oldu. Eyni ilə bugün, məsələn, bu prosesləri Fransanın özü ilə bağlı düşünəndə görürsən ki, orada insan haqlarının pozulması heç də Suriyada 2011-ci ildə insan haqlarının kütləvi pozuntusu ilə müqayisədə heç də aşağı səviyyədə deyil. Əli, mən bir məqamı xatırladım. Deməli, Liviyanın bombalanmasının nəticəsində sadəcə Fransa tərəfindən 40 min dinç sakin qətlə yetirildi. Bəli, görürsünüz. 40 min insan. Bu cür faktlar kifayət qədərdir və indi deyək ki, Suriyanın, Liviyanın, Misirin və yaxud da ki, başqa o xarici hərbi müdaxiliyə, saxta insan haqlarının qorunması pərdəsi altında müdaxiliyə məruz qalmış ölkələrin indi deyək ki, durub belə bir iddia ilə çıxış etsək ki, biz də Fransada insan haqları kütləvi şəkildə pozulduğuna görə Fransaya hərbi müdaxilə etmək və Fransanın küçələrində öz haqqı uğrunda mübarizə aparan insanları mübarizə eləmək, müdafiə etmək hüququna malikik, bəli, bu müəyyən qədər məntiqi səslənəcək. Əlbəttə, biz Fransaya hərbi müdaxilə etməyə çağırış etmirik. Söhbət bundan getmir. Məsələ belə qoyulur ki, necə ki, Fransanın, başqa ölkələrin insan hüquqlarının pozulması adı altında Suriyaya, Misirə, başqa ölkələrə hərbi müdaxilə etmək hüququ var. Necə ki, beynəlxalq hüquq onlara belə bir imtiyazı tanıyır, nə üçün başqa ölkələrin də belə hüquqları olmasın? Heç hərbi müdaxiləni hələ mən qoyuram bir kənara, hansı ki, demək, vaxtilə o dövlətlərin Suriyaya etdikləri hərbi müdaxiləyə əsas verən əsaslardan daha çoxu bugün Fransada baş verir. Özdə Avropanın mərkəzində. Mən məsələn, o biri tərəfinə də toxunmaq istəyirəm ki, Avropa təşkilatları, hansılar ki, dünyada ən az Avropa miqyasında insan haqlarının qorunmasını bir missiya kimi özlərinə götürüblər. Avropa Şurası, ATƏT, Avropa Komissiyası və s. bunların heç birinin Fransada baş verən hadisələrlə bağlı bir əməlli başlı mövqeyi olmadı. Bir kəskin mövqe göstərmədilər, hətta bir bəyanat belə səsləndirmədilər. Bunun özü bir daha göstərir ki, bəli, doğrudan da dünyanın idarə olunmasında ikili standartlar həqiqətən bir görünən artıq səviyyədə siyasət kimi aparılır. Beynəlxalq hüquq normalarının tətbiqi də artıq ikili standart kimi yanaşması bir növ aparıcı prinsipə çevrilir və nə qədər ki, dünyada beynəlxalq hüquq normalarının tətbiq olunmasına belə ikili standart var, hansısa bir dövlət BMT Təhlükəsizlik Şurasının daimi üzvüdür, o ölkədə insan haqları istədiyi kimi pozula bilər, amma ölkənin xətrinə dəymək olmaz. Filan ölkə BMT Təhlükəsizlik Şurasının üzvü deyil, müəyyən imtiyazlara malik deyil, bu ölkədə adi faktlara görə ölkəni ağır şəkildə cəzalandırmaq olar. Nə qədər ki, belə prinsiplər işləyir, əlbəttə dünyada nizam pozulacaq və necə ki, bugün də pozulur. Əlbəttə, bunların qarşısını almaq üçün Azərbaycanın, Azərbaycan rəhbərliyinin, Azərbaycan liderinin dəfələrlə
beynəlxalq tribunalarda qaldırdığı o məsələni mən bir daha təkrar etmək istəyirəm ki, nə qədər ki beynəlxalq hüquq normaları ikili standartının tətbiq olunur, nə qədər ki beynəlxalq hüquq normalarının, prinsiplərinin tətbiqində ciddi şəkildə islahatlar aparılmır, nə qədər ki BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasına selektiv qaydada yanaşılır, bir ölkəyə münasibətdə tətbiq olunur, bir ölkəyə münasibətdə tətbiq olunmur və nə qədər ki BMT kimi təşkilatın taleyi 5 daimi üzvün əlindədir və onlar başqa ölkələrdən fərqli imtiyazlara, səlahiyyətlərə malikdir. O cümlədən biri Fransa, əlbəttə Fransada baş verən hadisələrə bax belə sükut münasibətinin bir şahidi olacaq. Amma bu çox pisaldır. Təşəkkür edirəm. Müşməlim, diqqət yetirsəniz, son 15 il ərzində dünyaya media jurnalistika adına çeşidli mexanizmlər sırınır və peşəkar mediaya, əksər hallarda söhbət ənənəvi və peşəkar mediyadan gedir, mətbuatdan gedir. Kodeksi olduğu üçün onu kütləvi şəkildə hər hansı bir qanunsuz proseslərdə istifadə etmək çətin olur. Amma deyək ki, adları da fast food yeməklərini xatırladan blogger, Facebooker və s. bu cür deməli yeni istiqamətlər yaranır ki, doğrusu, təbii ki, bu kütləvi şəkildə olduğu üçün, peşə kodeksləri olmadığı üçün belə insanları da ayrı-ayrı proseslərdə istifadə etmək daha asan olur. Sizcə bu fast food jurnalistikasının söz azadlığına, media azadlığına hər hansı bir aidiyyəti var ya, yoxdur? Çox sağ olun, Elçin müəllim. Elçin müəllim, məsələ oradadır ki, o yaranma bir var, təbii proses ola, bir də var ki, süni şəkildə stimullaşdırılan proses ola. Təbii ki, internetin inkişafı, kommunikasiya imkanlarının genişlənməsi bu jurnalistikada təsir edən mahiyyətlərdən biridir və əslində, müsbət yönlə yanaşanda informasiyanın sürətli çatdırılmasında, interaktivliyin təmin olunmasında böyük əhəmiyyətə malikdir. Amma neçə illərdir ki, dünyada internetin bir kommunikasiya vasitəsində çıxıb, özünün mahiyyətcə bir düşüncə tərzinə və yeni bir jurnalistikanın nəslinin yaradılmasına belə deyək ki, təsiri var. Və çox təəssüf ki, bu proses süni şəkildə deməli, stimullaşdırır. Məsələ nədən ibarətdir? Çünki siz artıq vurğuladınız oradakı jurnalistikanın özünün oturuşmuş ənləri var. Dünyanın hər yerində jurnalistika həm rəsmən qanunlarla, həm də özünün etik kodeksi əsasında fəaliyyət göstərir. Və o etik kodeksdə göstərilir ki, jurnalist qanunların və kodeksin əleyhinə olan məsələlərin işıqlandırılmasından imtina edə bilər. Amma sosial şəbəkələrdə belə bir məsələ yoxdur. Sosial şəbəkələrdə kim necə istəyirsə o formada öz düşüncəsini, əxlaqına, vəziyyətinə uyğun olaraq informasiyalar paylaşır. Əlbəttə, qanunvericiliyə əsasən bu belə deyil. Yəni, kim necə istəyirsə də o cür yazmalıdır məsələsi yoxdur. Çünki bu məsələlərdə də qanundan tənzimlənməlidir. Amma məsələ oradadır ki, günün bu günündə problem o səviyyədə ortaya çıxır ki, sosial şəbəkələrdə kim nə istədi yazdı məsələsinə artıq ikili yanaşma mövcuddur. Tutaq ki, bugün Avropanın özündə və dünyanın aparıcı ölkələrinin əksəriyyətində məsələn, biz Amerikada Snowden hadisəsində bu məsələlərin deməli, aşkar şəkildə gördük. Yəni, özlərində bir adam sosial şəbəkələr üzərində neqativ bir şey yayanda, yaxud da ki, standartlar var Avropa Konvensiyasının 10-cu maddəsindəki hansı tip informasiyaları yaymaq olar, hansı tip informasiyaları yaymaq olmaz. Bu məsələləri bunlar yayarkən, deməli, qanun qarşısında cavab verirlər. Amma başqa bir ölkədə, tutaq ki, bir insan həmin o istər konvensiyanın tələblərini pozsun, istərsə də qanunvericiliyin tələblərini pozsun, yazmağa başlayırsa, ona qarşı hüquq çərçivəsində bir ölçü götürüləndə artıq bunu insan haqları pozulur deyibən bir kampaniya çevirirlər və o ölkələrə qarşı təzyiqə başlayırlar. Heç mənim, istər sosial şəbəkələr üzərinə yayılan informasiyalar olsun, istər bloggerlər olsun, internet aktivistləri olsun, istərsə də bizim ənənəvi peşəkar medianın təmsilçiləri olsun, bunlara yanaşmada artıq standartlar fərqlidir. Və məsələ oradadır ki, son bir ilin hadisələri hardasa təqribən 20 il müddətində aparılan proseslərə, simptomları görüşən məsələlərə 2018-ci ildə tamamilə onları ifşa edib ortalığa qoymuş oldu.
Məsələ nədir? Biz sosial şəbəkələrin müzakirələri Azərbaycanda tutaq ki, Azərbaycan və bu tip ölkələrdə hardasa bir sosial şəbəkə istifadəsinə qarşı bir hadisə olanda, yaxud da ki, olması vacib deyil, biz bayaqdan danışırıq, lazım gələndə onu uydurub da ortalığa çıxarda bilirlər. Hadisə olanda buna qarşı beynəlxalq insan haqları məsələsi, filan-filan məsələ kontekstlərdən yanaşaraq bunu çevirib böyük bir kampaniya dünya miqyasına çıxarırlar. Amma o ölkələrin özlərində bu tip hadisələr baş verəndə, istər sosial şəbəkə istifadəsi olsun, istər ənənəvi media təmsilçisi olsun, sanki bir sükut və hər şeyin sehrli bir aləmə daxil olması baş verir. 2018-ci ildə nə baş verdi? Deməli, indi siz ekranlarda da nümayiş elətdirirsiniz orada və ilin ən yadda qalan hadisələrindən biri o sarı jiletlilərin hadisəsi oldu. Mən motivinə toxunmuram, yəni sarı jiletlilərin tələbləri nə idi, onlara qarşı dövlət hansı aksiyanı həyata keçirdi, məsələn bir tərəfdir. Amma Fransada rəsmən bugün yanvarın 5-də 20-yə yaxın jurnalist məhkəmələrə müraciət edib. Onlar həmin o ənənəvi media təmsilçiləri, mən bir daha deyirəm, yəni sosial şəbəkə istifadəçilərini bir kənara qoyuram. 20 nəfər aparıcı media təmsilçisi məhkəmələrə müraciət edib ki, onlar həmin hadisələri sarı jiletlərin aksiyasını işıqlandıran zaman dekabrın 8-də və digər vaxtlarda polis tərəfindən ciddi şəkildə təzyiqə məruz qalıblar, fiziki xəsarət alıblar, eyni zamanda onların informasiya almaq hüquqları məhdudlaşdırılıb. Bax, bu gün götürək, onların artıq yanvarın 5-dən olaraq məhkəmə prosesi keçirilir. Amma Avropanın mərkəzində o insan haqları müdafiəsi dediyimiz təşkilatdan heç birinin hesabatında o məsələlər yoxdur. İkinci bir tərəfi götürək, yəni bugün media təşkilatları çox ciddi şəkildə bir həyəcan siqnal çalırlar ki, 2018-ci il jurnalist ölümləri baxımından qlobal səviyyədə çox ağır bir olub. Təqribən 94 nəfər jurnalist və 3 nəfər də media texniki heyətinə daxil olan şəxs peşə fəaliyyətini yerinə yetirərkən deməli dünyasını dəyişib. Bunlardan deməli 4 nəfəri birbaşa Avropa İttifaqına daxil olan ölkələrdədir. Amma vurguladığım kimi heç bir məsələ yoxdur. Çox ciddi şəkildə proseslər gedir. Deməli, hesablamalara görə, beynəlxalq jurnalist təşkilatlarının apardığı hesablamalara görə son 5 il müddətində Avropanın mərkəzində 13 jurnalist qətlə yetirilib 5 ildə və həmin jurnalistlərdən 8 nəfəri birbaşa Fransada olan hadisələrdir. Bu mahiyyətlə götürəndə, deməli, bugün Fransada yerləşən ən böyük təşkilatlardan biri, hansı ki, dünyada və Azərbaycana qarşı tez-tez bəyanatları olur, sərhəsi reportörlər təşkilatı, baxırsız onlara. Mahiyyətcə, onları indiyə qədər tətbiq etdikləri mexanizmlərə baxsaq, həmin mexanizmlərə əsasən onlar bugün, bu il, özlərinin mətbuat düşməni siyasında Fransa prezidentinin adını yerləşdirməlidirlər oraya. Çünki bu qədər hadisələr baş verib. Hansı ki, deməli, onların siyasında o mətbuat düşmənləri kimi ki, adlarını çəkilən dövlət başçıları var. Onların ərazisində onlar o məsələyə görə salınırlar ki, bu hadisələrin, indi Fransada baş verən hadisələrin heç 8-də biri o ölkələrdə baş vermir. Buna görə də belədir. Deməli, bunlar nə edirlər? Bu cür məsələlərdən yayınmaq üçün, bu cür məsələlərdən, belə deyək ki, izi azdırmaq üçün artıq digər bir ölkələri hədəf seçirlər, digər ölkələrdə olan məsələləri qabardırlar, üzə çıxarırlar, kampaniyalar keçirlər ki, özlərində olan izləri azdırsınlar. Yəni, bu daxili siyasətə hesablanmış bir təbliğat kampaniyası. Əlbəttə, deməli, niyə bizə qarşı məsələsinə, əslində, məsələn, siyasi tərəfinə aydınlıq gətirdilər o məsələyə. Mən burada amma məsələnin bir digər tərəfi var. Mən istəyirəm ki, vaxtımız var, son məsələni vurgulamaq istəyirəm. Azərbaycana qarşı son başlayan kampaniyada 3 maraq əslində üst-üstə düşür. Məsələnin birinci tərəfini yoldaşlar artıq vurguladılar. Niyə Azərbaycan kimi ölkələr hədəf seçirlər? Bu məsələ siyasi tərəfidir, mən toxunmuram. Burada iki nüans var ki, mən onu vurgulamaq istəyirəm. Nüanslardan birinə artıq mən qısaca toxundum. O ölkələrin özündə, hansılar ki, indiyə qədər dünyaya demokratiyanın beşiyi və mənbəyi kimi təqdim olurlar, o ölkələrin özündə bütün onların tezislərini yandıracaq hadisələr baş verdi 2018-ci ildə. Dünyada Amerika prezidentlərində bəlkə də yeganəsidir ki, bu il Donald Trump, deməli, dünyanın transmilli kivlərindən biri olan və Amerikanın ən məşhur kivlərindən biri olan şəxsin üzərinə, CNN-in müxbirinin üzərinə yeridi, onu konferans zalından qovdu. İkinci bir məsələ, başqa bir jurnalistin Ağ Evdə olan akreditasiyası dayandırıldı. Üçüncü dəhşətli hadisə isə bütün dünyanı silkələyən Kaşıqçı hadisəsi bilirik ki, baş verdi və o hadisəyə Amerika prezidentinin münasibətini siz gördünüz. Jurnalistlər ona sual verəndə dedi ki,
ki, biz niyə görə bu məsələnin üzərinə bu qədər çox gedirik? Yəni ki, artıq unudun bu məsələni, keçsin, geçsin. Bax, bu cür hadisələr baş verirsə, onda artıq dünyanın gözü qarşısında baş verir və bunlara qarşı bir cavab tədbiri olmalıdır beynəlxalq təşkilatlardan. Amma o təşkilatlar o addımı ata bilmirlər. Niyə görə? Çünki onların maliyyəsi ABŞ dövlətindən və Fransa dövlətindəndir. Eyni zamanda o ölkələrin ərazisində yerləşirlər və belə deyək ki, hətta loru desə cürətləri çatmır ki, bu addımı atsınlar. Yəni pulu kim verirsə, musiqini də o sifariş edir. Da o sifariş edir. Yəni, burada çox xırda bir nüansı da deyim ki, çox təəssüf ki, məsələnin bir tərəfi də bizim yerli o dırnaqarası, belə deyək ki, hüquq müdafiəçilərinin üzərinə gəlib çıxır. Siz dünən yəqin fikir verdiniz, bu azlıq aksiyası keçirən bir gəncin, onu hansı ki, zorla da olsa jurnalist kimi sırmağa çalışırlar, Mehman Hüseynov məsələsində deyirəm. Deməli, bizim hüquq müdafiə təşkilatları getdilər, ona baş çəkdilər. Və mən dünən axşam nəyi müşahidə elədim? Dəhşətli bir fakt var. Hətta BBC kimi transmilli kivlər, hansılar ki, deyə bilmərik ki, həmişə Azərbaycana qarşı ədalətli mövqe tutublar. Hətta o transmilli kivlər özləri belə Azərbaycan hüquq müdafiəçilərini gedib, belə deyək ki, həbsxanada Mehman Hüseynova baş çəkməsi və onun səhhəti ilə bağlı məlumatları yaydılar. Bizim yerli agentliklər isə hansılar ki, uzun müddətdir ki, o beynəlxalq maxinatorların əllərinə oynayırlar, belə deyək ki. Yəni, agentliklər yox, agentlər daha doğrusu. Agentlər, bəli, siz daha düzgün ifadə elədiniz. Onlara baxın, götürüb nəyi qabardıblar bunlar? Qabardılar ki, güya Mehman Hüseynov şəkil çəkəndə onun sifətində mimika yoxdur və gülüş izi görükmür, nəyə görə? Sonra başqa biri, mən indi ad çəkmək istəmirəm, həm reklamı olmasın, həm də fərdiləşdirmək istəyirəm bir neçəsində. İstəmirəm ki, adlar çəkilsin. Götürüb yazıblar ki, bəs ora gedən hüquq müdafiəçiləri səndə mi hansısa yolla dövlətin təsirində olamasa. Yəni, elə nüansları qəsdən qabartmaq istəyirlər ki, bu hadisənin özünü, yəni Azərbaycan həbsxanalarında məhbusun hüquqlarının qorunması və hüquq müdafiəçilərinin ona baş çəkməsi aksiyasının özünü gözdən salsınlar. Təşəkkür edirəm, müəllim. Minnətdaram, biz elə o pul və sifariş məsələsi ilə davam elətdirək. Aydın müəllim, diqqət yetirsə, xarici ölkələrdən adlara çəkilən o beynəlxalq təşkilatlar tərəfindən Azərbaycana qarşı kampaniya başlayan kimi daxildəki 5-ci kolonun elementləri də dərhal vahid bir komanda kimi hərəkətə gəlirlər. Ötən il bir araşdırma aparmışdım və həmin o pul və sifariş məsələsi ilə bağlı və rəsmi sənədlərdə ictimaiyyətə təqdim edilən məlumatlar var idi. Təkcə bir təşkilatla bağlı söhbət Milli Demokratiya Fondundan gedir. 2016-cı ildən başlayaraq Azərbaycanda, Azərbaycanla bağlı olan təşkilatlara ayrılan vəsaitlərin heç birinin ünvanı göstərilmir. Azərbaycanlı tərəfdaşlara ayrılan vəsait 135 min avro, 150 min avro. Bütövlükdə 2011-2017-ci illər ərzində 5 milyondan artıq vəsait ayrılıb bu insanlara. Bu vəsaitlər də şübhəsiz ki, ölkəmizə qarşı məhz o 5-ci kolonun təxribat kampaniyalarına yönəlib. Siz necə hesab edirsiniz? Yəni, bu prosesdə iştirak edən 5-ci kolonun ifşa olunması və mahiyyət etibarilə onların kimliyinin bəlli olması bu insanlara dur deməyə imkan vermir mi? Həmin o insanları cəmiyyətdə yaxşı tanıyırlar. Həmin o insanlar birincisi hansısa bir məsələyə dair sanki xaricdən bir tapşırıq almış kimi eyni bir gündə, eyni bir tezislərlə hərəkət edirlər və eyni bir gündə də öz propagandalarını dayandırırlar. İkinci məqam ondan ibarətdir ki, vaxtaşır Azərbaycana qarşı belə çirkin təbliğat kampaniyaları aparırlar və eyni agentliklər, siz demiş, agentlər orada iştirak edirlər. Üstündən bir 5-6 il keçəndən sonra məlum olur ki, bunlara nə qədər vəsait ayrılıb. Bu vəsait uğrunda onlar az qala bir-birinin boğazını üzməyə hazır olublar və bir-birini itham etməyə başlayırlar. Və mənim heç bir şübhəm yoxdur ki, bir neçə ildən sonra indiki bu kampaniya ilə bağlı biz artıq maliyyə sənədlərini kimin harda necə eldiyini görəcək. Adım Əlistəm də deməli, müdafiə təhlükəsizlik və korrupsiya ilə deməli, mübarizə komissiyasının, komitəsinin sədr müavinisiniz və daha öncə qeyd etdiyim kimi bu sənədlərin heç birində ünvan göstərilmir. Əslində bu korrupsiya üçün əsas yaradan amillər deyil, yəni şəffaflıq prinsipi pozulur, ünvan bəlli deyil və burada şübhəsiz ki, qarşılıqlı yəqin ki, hansısa korporativ maraqlar var. Siz tamamilə düzgün buyurursunuz. Onlar öz buradakı 5-ci kolon nümayəndələrini gizlətməyə çalışırlar. Və mən sizə deyim, məlum olduqda, həmin insanların maliyyə sənədləri araşdırıldıqda,
onların vergiyə vergi ödəyib ödəmədikləri araşdırıldı, məlum olur ki, onlar vergidən qaçırlar. Vergi nədir? Vergi dövlətin mövcudluğudur. Çəkilən yollardır, xəstəxanalardır, məktəblərdir, abadlıq işləri və s. və s. Belə çıxır ki, bu insanlar digər vətəndaşların ödədiyi vergilər əsasında yaradılan bu imkanlardan istifadə edirlər, amma özləri bu prosesdə iştirak etmək istəmirlər. Həmçinin bunların məqsədi qarşılarına qoyulan vəzifəni yerinə yetirməkdir. Yəni, Azərbaycana qarşı çirkin kampaniyanı aparmaqdır. Və mən sizə deyim ki, son dövrdə birincisi belə insanların sayı azalıb. Gəncləri öz öz sıralarına cəlb etməkdə çətinlik çəkirlər. Ən əsas isə ondan ildən ilə belə insanlara ictimai sektordan cavab güclü şəkildə gəlir. Mən özüm sosial şəbəkədə fəal iştirak edənəm və izləyirəm. Baxırsan ki, hansısa bir qeyri-obyektiv məsələdə ilk növbədə insanlar cavab verirlər. Bunun yalan olduğunu, bunun düzgün olmadığını və s. və s. deməyə çalışırlar. Və hansısa bir uydurulmuş məsələni xaricdən Azərbaycan cəmiyyətinə atıb bunu bir nömrəli ictimai mövzuya çevirmək istəyəndə cəmiyyətin özü buna reaksiya verir. Bu, onlarda alınmır. Bu baxımdan mən deyərəm ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı göz qarşısındadır. Vətəndaş cəmiyyəti müstəqilliyimizin tərəfdarıdır. Vətəndaş cəmiyyəti demokratiyanın, insan hüquqlarının qorunmasının tərəfdarıdır. Vətəndaş cəmiyyəti Azərbaycanın hansısa bir dövlətin və yaxud da ki, xaricdə müəyyən bir dairənin təsir altında düşməyin əleyhinə olan mövqedədir. Mən hesab edirəm ki, müstəqilliyimizin ən böyük uğurlarından biri də bunu hesab etmək olar. İcazə versiniz. Buyurun, buyurun. Deyim, çünki mən uzun illər bir qeyri-hökumət təşkilatının rəhbəri olaraq beynəlxalq təşkilatlarla işləmişəm və onların mən layihələrinin, qrantlarının icra olunmasında iştirak eləmişəm. Böyük və orta həcmli qrantlardır. Əslində, yəni nə qədər qapatmağa və pərdələməyə çalışsalar da, o qrant deyil əslində onları verdi. Niyə görə? Çünki o qrantın fəlsəfəsini bilirəm. Qrantda belə bir məsələ var ki, qrant verən və qrant alan mütləq şəkildə o qrant layihəsinin PR-ını qurmalıdır. Həm o qrant nəticəsində həyata keçiləcək işin özünü təbliğ etməlidir. Eyni zamanda həmin donor təşkilatın bir PR-ını aparmalıdır. Bu şərtdir. Yəni, qrantlarda mütləq şəkildə onun PR-ının qurulması şərti olur orada. Amma siz baxın, məsələn, bir tərəfini dediniz. Onlar nəinki o qrant layihəsi adı altında verilən təşkilatın nəinki adını açıqlamırlar. 2-3 il keçəndən sonra açıqlayırlar ki, tutaq ki, bu qədər vəsait alıb. Yaxşı, bu iş görülübsə, işin nəticəsi hardadır? Yəni, bu iş haqqında ən azı bir bilgi verilməlidir. Ona görə, mən sizə deyim ki, bunlar qəsdən olaraq onu qrant kimi tutaq ki, göstərməyə çalışırlar, amma o məsələlərin qrantı heç bir aidiyyəti yoxdur. Bu, sırf bir mənalı şəkildə müəyyən kəşfiyyat qurumları vasitəsilə və öz maraqlarının burada icra olunması üçün ayrılmış vəsaitdir. Onun nə vergi tutmalarına, nə başqa o hüquqi mexanizmlərə aidiyyatı yoxdur. Bunlar birbaşa olaraq kəşfiyyat fəaliyyətinin qurulması üçün ötürmüş puldur. Əslində çirkli pullardır, faktik olaraq. Bəli, çirkli pullardır. O verənlərin özlərinin orada həm iqtisadi, maliyyə, həm də siyasi maraqları var. Siyasi maraq odur ki, təmsil etdikləri ölkənin bu ölkələrdə maraqlarını təmin edirlər. Harada ki, o qrantların hədəfi icra olunur. İqtisadi maraqlar da odur ki, orada böyük bir maliyyə yığılmasından söhbət gedir. Çünki şəffaflıq olmayanda o pulların yerə çatıb görüləcək işlərində hesabatı olmur. Adnan, buyurun. İcazə verin, o maliyyə məsələsi ilə bağlı o çox maraqlı məsələdir. Və sizin gətirdiyiniz faktlar doğrudan da çox maraqlı səsləndi və əminəm ki, ictimaiyyət arasında da bu çox geniş hallanacaq, müzakirə olunacaq ki, necə olur ki, 2016-ya qədər bu maliyyə, qrantın göstərilən yardımın ünvanı bəlli olur, amma 2016-dan sonra olmur. Təbii, bu müəyyən qədər Azərbaycanda qanunvericilik normalarının möhkəmləndirilməsi ilə bağlıdır. Müəyyən qanunvericilik normaları artıq xaricdən gələn və mənşəyi, missiyası bəlli olmayan və qeyri-şəffaflığı ortadan qaldıran müəyyən maddələr demək qüvvəyə mindi. Bunun nəticəsi olaraq ölkənin daxilində bəzi o destruktiv missiyaları aparmaq demək tapşırığı altında, öhdəlik altında olan dairələrin açıq şəkildə maliyyələşdirilməsi biraz çətinləşdi. Məhz bunun qarşısında çıxış yolu olaraq
siz deyən kimi o ananın formada maliyyə yardımları mexanizmi işə salındı. Əslində bu bizim haqqında danışdığımız o sistemin bir elementidir. O sistem ki, demək onun bir elementi hansısa bir ölkədə, o cümlədən Azərbaycanda yalan, doğru, əsaslı, əsassız bir kiçik faktın ətrafında böyük hay-küy salmaq, sonra ölkədə bəzi demək sosial bazadan məhrum olan radikal siyasi qrupları, radikal siyasi təşkilatları bu prosesə cəlb etmək, sonra sosial şəbəkələrdə böyük hay-küylər qopartmaq, onun ardınca isə dünyanın bəlli ölkələrində olan bəzi beynəlxalq təşkilatlarda işləyən subyektləri, insanları və hətta bəzi təhsil altına düşmüş media orqanlarını prosesə cəlb etmək. Necə ki, Azərbaycanla bağlı belə yazı çap olunur. Yəni, bu həqiqətən bir sistemdir və o sistemin bir elementi də sizin dediyiniz həmin o demək, qeyri-şəffaf maliyyə məsələsidir. Mən onu vurğulamaq istəyirəm ki, bu sistemin içərisində ən, belə deyim ki, ifşa olunmuş ən maraqlı nüanslardan biri ölkə daxilində müəyyən radikal qrupların, təşkilatların bu fakt ətrafında bir hay-küy qoparmaq cəhdidir. Məsələn, əgər söhbət bir nəfər gəncdən gedirsə, bu gəncin bəllidir ki, heç vaxt siyasət ilə məşğul olmayıb, bu gənc heç vaxt, yəni hər hansı bir siyasi təşkilatın üzvü deyil, onun jurnalist olması da mübahisəlidir. Çünki az əvvəl Müşfiq müəllim peşəkar jurnalistin nə demək olduğunu yaxşı açıqladı. Ən azı peşəkar jurnalist üçün, jurnalistika onun üçün bir yaşamaq mənbəyi olmalıdır. Həyatını, maddi tərəfini həll eləmək üçün, təşkil eləmək üçün bir legal mənbə olmalıdır. Amma bu blogger deyilən fəaliyyətin hansı legal gəlir gətirdiyi şəxsən mənim üçün mübahisəlidir. Bu blogger fəaliyyəti ilə legal şəkildə necə pul qazanmaq olar? Bunu başa düşmək çətindir. Ona görə də hesab edirəm ki, ölkədə sosial şəbəkə aktivləri ilə peşəkar jurnalistlərin və peşəkar jurnalistlərin arasında sərhədin çəkilməsi məsələsi nəhayət həll olunmalıdır. Bilinməlidir ki, ölkədə peşəkar jurnalist kimdir və yaxud da ki, sosial şəbəkə aktivistləri kimdir. Sosial şəbəkə aktivisti eləyən sosial şəbəkədə bax belə məqamı çatanda özlərini jurnalist kimi qələmə verirlər və təyin eləmək olmur ki, çətinliklə təyin eləmək mümkün olur və yaxud da ki, peşəkar jurnalist kimi idi, sosial şəbəkə aktivistləri. Amma bu radikal qüvvələrin bu prosesə aktiv demək başvurmaq cəhdləri, bu da dediyim kimi həmin sistemin tərkib hissəsidir. Amma o radikal qüvvələrin hər şeydən əvvəl ölkənin daxilində sosial bazasını, bazanı tamamilə itirməsi və bu itkinin perspektivlərini dərk etməsi ilə bağlıdır. Nədir bu? Bu deməkdir ki, siyasi partiyaların politoloji anlamda missiyalarının nədən ibarət olduğunu hamı çox yaxşı bilir, Aydın müəllim o işin bir pedaqoqu kimi daha gözəl bilir. Siyasi partiyanın missiyasının, o funksional fəaliyyətinin əsas istiqamətlərindən biri böyük sosial baza toplamaq, hakimiyyətə təzyiq göstərmək gücündə olmaq, hakimiyyətə təsir göstərmək gücündə olmaq, hətta hakimiyyətə gəlməyi bacarmaq. Amma bu gün Azərbaycanda həmin siyasi, o radikal siyasi qruplaşmalar demək olar ki, sosial baza toplaya bilmir, sosial bazadan tamamilə məhrum, özünün əsas funksiyası olan hakimiyyətə təzyiq göstərmək gücündən tamamilə məhrum və belə şəraitdə siyasi partiya üçün üçüncü, dördüncü, beşinci dərəcəli məsələlər. Yəni, sadəcə hüquq müdafiəsi ilə məşğul olmaq. Hansı təşəkkür ki, edəm, ondan əlim. Hüquq müdafiəçiləri məşğul ola bilər, hüquq müdafiə təşkilatları var. Amma bu siyasi partiyaların, xüsusilə də o radikal qüvvələrin bu məsələnin ətrafında çox oynaması onların perspektivsizliyinin bir göstəricisidir. Təşəkkür edirəm, Əli Məmin. Qısaca olaraq, bütün bu aparılan kampaniyalar nəticə etibarilə Azərbaycanın mövqelərinə, ictimai rəyə hər hansı bir formada təsir göstərirmi? İş burasındadır ki, bu kampaniyanın xaricdən idarə edən dirijorlar da yaxşı bilirlər ki, bunun Azərbaycanın mövqeyinə, Azərbaycanın nüfuzuna heç bir təsiri yoxdur. Yəni, dəfələrlə bu edilib, bununla belə Azərbaycanın stabil siyasi sistemi, Azərbaycan vətəndaşının dövlətçiliyinə bağlılığı onların təsirini heç indirir. Amma bununla belə cəhd edirlər ki, Azərbaycanda hansısa bir qarışıqlıq salmağa cəhddir. Azərbaycan müstəqilliyi ona görə qazanmayıb ki, kiminsə təsir altında olsun. Azərbaycan müstəqilliyi Azərbaycan vətəndaşının milli maraqlarına xidmət edir. Bundan sonra da belə olacaq. Təşəkkür edirəm. Verişimiz başa çatdı. Azərbaycan xalqı, Azərbaycan dövləti vahid bir mövqeyə malikdir. Bütün məsələlərdə cənab prezidentin də qeyd etdiyi kimi Azərbaycan xalqı həmrəydi və hər zaman öz dövlətinin keşiyindədir. Azərbaycandan kənardan həyata keçirilən kampaniyaların isə ölkənin ictimai rəyinə hər hansı bir formada təsiri yoxdur. Bütün proseslərin qabağında xalqın yekdil düşüncəsi, təfəkkürü və yüksək mədəniyyəti dayanır. Bugünlük isə bu qədər, sabah
eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə sizdən ayrılırıq. Salamat qalın. Düzgün seçim. Hər zövqə uyğun. Elatus, bir Azərbaycan brendi.